Bir həyat hekayəsiyəm. Bir həyat hekayəsiyəm. Yazılmamış bir əsərəm. Oxunmamış bir kitab. Tam açılmadan bağlanan bir kitab. Bir həyat hekayəsiyəm. Bu həyatla nə dost ola, nə də düşmən ola bildim. Nə sevgim ilə yaşadım, nə də bir an onsuz qaldım. Acılara alışmışam. Acılara alışmışam, şəllələyib ağrıları ömür boyu daşımışam. Mən bir həyat hekayəsi. Hayqıraraq baş qaldıran hisslərimi hıçqıraraq, içimdəcə boğa-boğa qışqırmışam. Mən də varam. Mən bir həyat hekayəsi. Qüssə ilə yazılmışam. Ürəyimin görünməyən tərəfində için-için ağlamışam. Gizlətmişəm göz yaşımı. Gizlətmişəm göz yaşımı gözlərimdə. Sevgiminsə baş daşını ürəyimdə. Bir həyat hekayəsiyəm. Qurtarmayan gecələrdə donub qalan bir xəyalam. Həsrət çəkən gözlərimlə, düyünlənən sözlərimlə yanımdakı bir xəyalı gecə-gündüz sevə-sevə oxşayıram. Baş qaldıran duyğuları içimdəcə doğulmamış bastırıram. Ürəyimdə qəbir qazıb neçə şeiri oradaca dəfn edirəm. Bir həyat hekayəsiyəm. Qızıl gül qoxulu, behişt ətirli, ömrümə yazılan, yaza bilmədiyim sevgiyəm. Mənimlə yaşayan, məni yaşadan sevgi. Ömür, həyat daim deyil. Bir gün açan, bir gün solur. Bir gün gələn, bir gün gedir. Mən də bir gün yer üzündən köçəcəyəm. Baqi olan bir dünyaya gedəcəyəm. Qızıl gül ətirli bu hekayəni özümlə orada da gəzdirəcəyəm.